8 may 2019-cu il tarixdə Bakı Apellyasiya Məhkəməsində hakim Rizvan Səfərovun sədrliyi ilə apellyasiya şikayətinə baxarkən tərəfindən bir sıra məsələlər qabardılıdır və müdafiə çıxışı zamanı bildirdim ki, ölkə başçısının məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi haqqında fərmana riayət etməyi çağırıram sizləri. Bu zaman hakim mənə sənin gözünü çıxardaram, sakit dur və s. ilaxı sözlə işlədərkən məhkəmədə münaqişə yarandı və mən hakimə ölkə başçısının fərmana riayət etməyi dəfələrlə dəvət etdim və əlavə olaraq bildirdim ki, bu məsələni müasir Müsavat Partiyasının sədri Hafiz Aziyevinin vasitəsilə ölkə başçısına çatdıracağam. Bu zaman hakim mənə qayıt edir ki, hansı Hafizi deyirsə, agent Hafizi və bundan sonra məhkəmədə böyük bir problem yaşandı və dövlət ittihamçısı Ceyhun Əliyev məhkəmənin təxirə salınmasını xahiş etdi. Dəfələrlə hakimə ədalətə qanuna sökəməyə çağırdım və Hafiz Aziyevi agent adlandırmasına, son qoymasına onu dəvət etdim. Lakin hakim Rizvan Səfərov Hafiz Aziyev barəsində agent adı adlandırdı, onu agent kimi qələmə verdi və bu məsələnin ictimailəşməsini Hafiz Aziyevin məsələyə münasibət bildirməyə çağırıram. Çünki hakim Rizvanovun bu cür hərəkəti Hafiz Aziyevin işgüzar nüfuzuna, şərəf və ləyaqətinə xələl gətirmiş hesab olunmalıdır. Bu səbəbdən də sizləri, başda TV8-i, rəhbərliyini Hafiz Aziyevdən müsahibə götürüb məsələyə münasibət bildirməyə çağırıram və 15 may 2019-cu ildə saat 12:15-də keçiriləcək məhkəmə prosesinə bütün jurnalistləri, media mənsublarını dəvət edirəm.